Salam dostlar, bugün payız mənə başqa cür toxundu. İsti kofemin qoxusu, şamların işığı və sakitliyin içində yeni bir payız guşəsi yaratdım. Qarşımda böyük meyvə qabında payız meyvələri durur. Bu meyvələr həm bolluğu, həm təbiətin rənglərini, həm də payızın öz ləzzətini simvolizə edir. Yanında güldanda qurumuş güllər var. Onlar payızın öz dili ilə danışan xatirələrdir. Təbiətin sakit dönüşümünü və zamanın yumşaq axışını xatırladır. Masamın bir tərəfində isti kofem var. Kofemin buxarı qalxdıqca payızın qoxusu da içimə dolur. Mənim üçün bu guşənin ən isti nöqtəsidir. Digər tərəfdə kitablarım düzülüb. Hər kitab sükut içində açılan yeni bir dünya kimidir. Payız günündə oxumaq isə daha da ləzzətlidir. Kitabların yanında kitab oxuyan balaca suvenirim dayanır. Bu suvenir mənim özümü simvolizə edir. İlham alan, dərinləşən, sakitliyi sevən bir halımı. Şamlarım yanır. Şamların yumşaq işığı bu guşəni istiliklə bağlayır. Payızın romantik ruhu ilə bu işıqda gizlənib. Bu guşədə hər şey payızın öz ruhunu daşıyır. Sakitlik, rənglər, qoxular, xatirələr. Payızın bu yumuşaq küləyi ilə vidalaşıram. Ümid edirəm ki, bu isti kofeli payız anı sizə də biraz rahatlıq gətirdi. Sevgi ilə qalın.